Soyundu, əynində nə var idi soyundu. Dedi mən çıxıram qarla yuyunmağa. Dedim Ələddin qızışma, qızışma Ələddin. Ot oturduğun yerdə sənin qarla yuyunan vaxtın dör Ələddin. Oh! Oh! Oh, yuyunur, yuyunur. Hələ bir camaata da lağ eləyir xalqın kişilərinə. Ay, nə isti ataplenyanın yanında oturmusunuz. Çıxın çölə bir qarla yuyunun da nə? Düz deyir. Bu 100% buna soyuq olub. Ona görə üşüyür belə. Yox, yox, yaxşı, yaxşı idi, yaxşı idim. Hə, O qarı götürür, giydi, dişlədi. O da ondan sonra belə oldu. Yeyib bu həm də qarı, həm yuyunub, həm də yeyib. Yeyib nədir ay həkim, yeyib nədir? Evdən bəhməzi gətirib qarın üstünə töküb qaşıqla yeyirdi. Elə bir xaşıl yeyib.